Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Pabuş vasitəçi olmaq istəyir, Rusiya səssiz qalır. Bakı bu halda sülhə razı olacaq. Erməni politoloq Armen Badalyan deyib ki, Qərbə mütləq sülh lazımdır. Bu fikrini belə əsaslandırıb. Nəyin bahasına olursa olsun, Ermənistan Azərbaycanla razılaşmalıdır. Rusiyaya göstərmək üçün sülh müqaviləsi imzalanmalıdır ki, Rusiyanın Ermənistanda hərbi bazası olması üçün heç bir əsas qalmadığı sübut edilsin. Azərbaycan da bundan istifadə edir və yeni tələblər irəli sürür. Bu günlər Qərbin Cənubi Qafqazda fəallaşması halı müşahidə edilir. Xüsusilə Azərbaycanla Ermənistan arasında aktiv vasitəçilik səyləri diqqət çəkir. Maraqlı məqam odur ki, Rusiya ABŞ-ın bu fəallığı qarşısında təmkinli davranır. Moskva adətən bu cür situasiyalarda bəyanatları, reaksiyaları ilə seçilirdi. Rusiya bu sükutunu sanadək qoruyacaqmı? ABŞ sülh sazişinin bağlanmasına, bununla da Qafqazda söz sahibinə çevrilməyə nail olacaqmı? Qlobal faza danışan politoloq Oktay Qasımov deyib ki, Armen Badalyanın dedikləri təəccüblü deyil. Ermənistan tərəfdən bu tipli bəyanat tez-tez səslənir, lakin ümumi mənzərə fərqlidir. Nəzərə almaq lazımdır ki, son dövrlər doğrudan da Qərb və ABŞ-ın Ermənistan-Azərbaycan danışıqlarına marağı artıb. Qərb israrla danışıqlar prosesində vasitəçi kimi çıxış etmək istəyir. Bu fəallıq istər rəsmilərin regiona səfəri, istərsə də dövlət başçıları ilə ayrı-ayrılıqda telefon danışıqlarının aparılması ilə özünü göstərir. Xüsusilə ABŞ açıq şəkildə hər iki tərəfi sülh müqaviləsinə imzalamağa dəvət edir. Bunun üçün fürsət pəncərəsinin açıldığına da açıq şəkildə eyham vurur. Şübhəsiz ABŞ-ın sülh təkliflərinin pərdə arxasında onun öz maraqları dayanır. Misal üçün, Vaşinqton Zəngəzur dəhlizinin də açılmasını istəyir. Amma bunun Ermənistanın təklif etdiyi yol prinsipi ilə olmasına çalışır. ABŞ bununla Rusiyanın təsirini azaltmaq və gələcəkdə Zəngəzur dəhlizi üzərində nüfuz əldə etmək istəyir. Politoloqun sözlərinə görə Azərbaycanın sülhlə bağlı yanaşması fərqlidir. Rəsmi Bakı Ermənistan konstitusiyasının dəyişməsini tələb edir. Çünki həmin konstitusiyada konkret Azərbaycan ərazilərinə iddia var. Bakı bu olmadan sülhün əldə edilməsini real görmür. O ki, qaldı ABŞ-ın sülh prosesinə verəcəyi töhfəyə Ermənistana təzyiq edilərsə, konstitusiya dəyişdirilərsə, bu halda hansısa faydadan danışmaq olar? Hələlik ABŞ-ın prosesi xüsusi bir təsiri yoxdur. Boris Murazi, Zəngəzur dəhlizi açılır artıq, vaxt müəyyən edildi. Ermənistanın hakim elitası bir aya Azərbaycanla sülh müqaviləsi imzalamağa hazır olduqlarından danışmağa başlayıb. Çoxları bu tələskənliyə təəccüblənib. Bəziləri isə bunu hakimiyyətin tovuşda delimitasiya deyilən prosesə bağlı tələsik açıqlamaları ilə müqayisə edib. Konkret AS xəbər verir ki, bu fikirləri ana Ermənistan hərəkatının təşəbbüs qrupunun üzvü Boris Murazi bildirib. Ətraflı AS bir sıfır reklamınızı Smart Bay ilə effektiv edin. Bu özünün analitik materialında sübut etməyə çalışır ki, Ermənistanın bir aya Azərbaycanla sülh müqaviləsi imzalamaq kampaniyasının əslində xarici katalizatoru var ki, bunu aydın faktlar və hadisələrlə də görmək olar. Rəlif daha sonra yazar, ABŞ dövlət katibinin köməkçisi Obrayn sülh müqaviləsinin imzalanması prosesinin sürətləndirildiyini açıqlayıb. Bu, indi baş verə bilər və ya bir neçə ildən sonra o qədər də vacib deyil. Əsas odur ki, bir neçə il əvvəl sülh barədə danışmaq belə mümkün deyildi. Mən də hesab edirəm ki, indi əla vaxtdır. Çünki bu marşrut üzərində yerləşən ölkələr Rusiyanın təsirini azaltmaq istəyir. Ermənistanda gördüyümüz demokratik öhdəlik erməni xalqının 2018-ci ildən dönə-dönə dəstəklədiyi islahatlar isə Ermənistanın belə bir qərar verə biləcəyi mərhələdə olması deməkdir. Obrayn'ın bəyanatından bir neçə saat sonra iyunun 12-də Milli Assambleyada Nikol Paşinyan ilk dəfə olaraq yaxın bir ay ərzində sülh sazişini imzalamağa hazır olduğunu bəyan edib. Hazırda mətn kifayət qədər yetkindir. Son sətirləri tənzimləmək və son formaya gətirmək olar, deyə Paşinyan bildirib. Ermənistandan sonra Obrayn Bakıya tələsir. O, Əliyevlə Azərbaycan və Ermənistandan keçəcək Mərkəzi Asiyanı Avropaya birləşdirən dəhliz məsələsini müzakirə edib. Niyə məhz bir ay və müddət harada müəyyən edilib? Paşinyanın niyə bir aylıq möhlət elan etdiyini çoxları anlamırdı. Bu sualların cavabını biz Obrayn'in Bakıya səfəri günü aldıq. Belə həmin gün məlum oldu ki, Ermənistan və Azərbaycan liderləri iyulun 7-də keçiriləcək NATO sammitində iştirak etmək üçün Vaşinqtona dəvət olunurlar. Ermənistan Xarici İşlər Nazirliyi təklifdən bir saat sonra dəvəti qəbul etdiyini açıqlayıb. Paşinyanın iyunun 12-də elan etdiyi bir aylıq müddətə məhz bu sammit səbəb olub. Paşinyan Amerika
proqramı ilə tam inteqrasiya olunmuş şəkildə işləyir. Paşinyanın bir ay ərzində sülh sazişi imzalamağa hazır olması o deməkdir ki, Ermənistan tərəfi Obrayenin Bakıda, İrəvanda və Vaşinqtonda danışdığı dəhliz məsələsinə razılıq verib. Görünən odur ki, Ermənistan artıq qərb üçün faktor deyil. Çünki Paşinyanın idarə etdiyi Ermənistan qərbdən gələcək hər bir təklifə razıdır. Ona görə də Ermənistanın maraqlarını təmin etmək problemi ortadan kənarda qalıb. Əliyev bunu yaxşı anlayır və Azərbaycanın sammitdə iştirakını elan etməyə tələsməməsinin səbəbi də budur. Üstəlik, Əliyev eyham vurur ki, indi onun yeni tələbləri var və bunun üçün vaxt lazımdır. Əliyev NATO sammitinə gedə bilər, amma heç bir sənədə imza atmaya bilər. Əlbəttə ki, Paşinyan iyulun 7-dək Ermənistan konstitusiyasını dəyişməyə hazır olmasa, indi ABŞ faktiki olaraq Əliyevin yeni tələblərini yerinə yetirməyə sadiqdir və bu, təbii ki, Ermənistanın milli və dövlət maraqları hesabına olacaq. ABŞ niyə Ermənistanın maraqları hesabına Əliyevi razı salmağa çalışır? Rusiya qərar verdi, Ərdoğan vasitəçi olmayacaq. Ərdoğan Ukrayna ilə bağlı danışıqlarda vasitəçi olmayacaq. Global İnfos xəbər verir ki, bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov 1-ci kanalın efirində deyib. Xeyr, bu mümkün deyil. Ərdoğan vasitəçi olmayacaq. Ancaq Ərdoğanla Rusiya prezidenti Vladimir Putin arasında bugünkü görüşdə Ukrayna münaqişəsi müzakirə edilib, deyə Peskov vurğulayıb. İşğalda olan 4 kəndimizin qaytarılması politoloq Anklav kəndlərin qaytarılması Azərbaycanın əsas şərtlərindəndir. Bu kəndlərin qaytarılması məsələsi də danışıqların predmetidir. Kəndlər sülh danışıqları ilə paralel olaraq demarkasiya və delimitasiya prosesinin tərkib hissəsi olaraq yaxud Qazaxın kəndləri kimi ayrıca tənzimləmə şəklində qaytarıla bilər. Bu sözləri axarasa politoloq Turab Rzayev erməni ekspertlərin yuxarı Əskipara, Sofulu Barxudarlı və Kərkinin qaytarılması məsələsinin gündəmdə olduğu ilə bağlı iddialarına münasibət bildirərkən deyib. O qeyd edib ki, Ermənistanda bu iddiaların fərqli ekspertlərin dilindən yaxud mətbuat vasitəsilə ictimaiyyətə yayılması güc versiya ilə əlaqədar ola bilər. Birincisi, hökumət özü bununla bağlı informasiya yayaraq ictimaiyyəti siyasi genişlərə hazırlayır. Onların reaksiyasını yoxlayır, necə ki, 4 kəndin qaytarılmasından əvvəl də bu cür informasiyalar yayılırdı. İkincisi, ekspert və ya mətbuat orqanlarının hansısa hakimiyyət daxili müəyyən şəxslərə, qurumlara çıxışı var. Oradan da bu informasiyanı əldə edirlər. Üçüncü məqam isə bu iddia ilə çıxış edən ekspert və ya nəşrlərin Ermənistan hakimiyyətinə müxalif keçmiş Qarabağ klanına, Sərkisyan Köçəryan blokuna yaxın olması məsələsidir. Bunların verdiyi informasiya bir çox hallarda ola bilər ki, məhz Paşinyan hakimiyyəti əleyhinə ölkədə siyasi çaxnaşma yaratmaq mövcud rejimi daha çətin vəziyyətdə qoymağa hesablanıb. Bir kəslər həm dəhliz, həm də anklav məsələsini vaxtaşırı olaraq gündəmə gətirir. Ermənistanın bu məsələdə Azərbaycanla razılaşdığını ortaya ataraq hakimiyyəti xəyanətdə günahlandırmağa çalışır. Siyasi mübarizələrinin bunun üzərində aparırlar. Hər üç versiyanın doğruluq payı var.